Bugün biz ilin yekunlarını müzakere edeceğiz. 2021. yılda görülecek işler hakkında danışacağız. Geçen ilin ve neyinki geçen ilin son 30 ilin esas yekunu torpağlarımızın işgaldan azat olunmasıdır. 44 gün ərzində Azərbaycan tarixi qələbə qazanaraq öz torpaqlarını azad etdi. Düşmənə sarsıdıcı zərbələr endirdi. Ermənistanı məğlub etdi. Və bu məğlubiyyət nəticəsində Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb təslim olub və 3 rayonumuzu bir güllə atmadan, bir şəhid vermədən biz siyasi yollarla geri qaytardıq. Beləliklə, 30 il davam edən Ermənistanın işğalçılıq siyasətinə son qoyuldu. Bunu biz hərbi yollarla həll etdik. Baxmayaraq ki, uzun illər ərzində beynəlxalq vasitəçilər, demək olar ki, bütün aparıcı beynəlxalq təşkilatlar bizə deyirdilər ki, münaqişənin hərbi həlli yoxdur. Biz də deyirdik ki, əgər belədirsə, onda münaqişə sülh yolu ilə həll olunsun. Biz də bunun tərəfdarıyıq. Və müharibə dövründə dəfələrlə mən Azərbaycan xalqına müraciət edərək və xarici kütləvi informasiya vasitələrinə müsahibələr verərək deyirdim ki, Ermənistan tərəfi bizə tarix versin, nə vaxt bizim torpaqlarımızdan onlar öz silahlı qüvvələrini geri çəkirlər və biz dayanırıq. Əks təqdirdə axıra qədər gedəcəyik və bunu etdik. Beləliklə, bizim şanlı qələbəmiz bizim güclü iradəmizi, xalqımızın güclü əzmini bütün dünyaya nümayiş etdirdi. Azərbaycan dövlətinin gücünü nümayiş etdirdi. Göstərdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərqi yoxdur. Mən dəfələrlə demişdim ki, əgər sülh yolu ilə bu məsələ öz həlli tapmasa, hərbi yolla biz bu məsələni həll edəcəyik. Və belə də oldu. Hərbi yolla, ondan sonra siyasi yolla məsələ həll olundu və tarixi ədalət bərpa edildi. Mən son illər ərzində ölkəmizin hər tərəfli inkişafını dilə gətirərək deyirdim ki, bugün müstəqil Azərbaycan dövləti öz ən şanlı dövrünü yaşayır. Çünki tarixdə bu qədər heç vaxt Azərbaycan güclü olmamışdır. Və bu güc həm siyasi gücdür, iqtisadi gücdür, xalq iqtidar birliyidir, hərbi gücdür və bizim regionda oynadığımız müsbət roldur. Və bu gücdən istifadə edərək biz qarşımızda duran əsas vəzifəni şərəflə yerinə yetirdik. 44 gün ərzində Ermənistan ordusu darmadağın edildi. Demək olar ki, Ermənistan ordusu yoxdur. Və müharibədən sonra müşahidə olunan mənzərə onu göstərir ki, bugün Ermənistan silahlı qüvvələri faktiki olaraq tam dağıdılıb. Ermənistan məğlub edilib və 44 gün ərzində biz istədiyimizə nail ola bilmişik. Hərbi yollarla Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonlarını, keçmiş Xadrut rayonunu, Xocavənd rayonunun böyük hissəsini, Suqovuşan qəsəbəsini, Murov, Dağ silsiləsini və Şuşa şəhərini hərbi yollarla azad etdik. Bütövlükdə 300-dən çox yaşayış məntəqəsi hərbi yollarla işğaldan azad edildi və bunun nəticəsində Ermənistan faktiki olaraq diz çökərək məcbur olub noyabrın 10-da kapitulyasiya aktına imza atdı. Və beləliklə Ağdam, Laçın və Kəlbəcər rayonları bir güllə atmadan, bir şəhid vermədən geri qaytarıldı.
Bu qələbə tarixdə əbədi qalacaq. Bu qələbə bütün dünyaya sübut etdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Bir də bunu qeyd etmək istəyirəm. Mən demişdim ki, heç vaxt tarixi Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaradılmayacaq. Mən demişdim ki, heç vaxt Dağlı Qarabağa müstəqillik verilməyəcək. Mən demişdim ki, Azərbaycan xalqı bu vəziyyətlə heç vaxt barışmayacaq. Demişdim ki, istənilən yolla biz bu məsələni həll edəcəyik və etdik. Bütün təzyiqlərə, təhdidlərə baxmayaq. Baxmayaraq ki, dünyada kifayət qədər güclü olan erməni lobbisi var. Dünyada bir çox aparıcı dövlətlər Ermənistanı dəstəkləyir və müharibə dövründə biz bunu açıq-aşkar görürdük və bəzi ölkələr bunu gizlədə bilmirdilər və bu dəstək Ermənistana nə verdi? Heç nə. Bizim gücümüz, iradəmiz qarşısında bu dəstək sıfıra bərabər oldu. Hər kəs gördü ki, bizi heç kim və heç nə dayandıra bilməz və mən deyəndə ki, biz axıra qədər gedəcəyik, sözümə əməl etdim. O vaxt dayandıq ki, Ermənistan öz alçaldıcı məğlubiyyətini etiraf etdi, diz çökdü, ağ bayraq qaldırdı, təslim oldu. Hesab edirəm ki, Ermənistan üçün bu tarixi dərs olacaq. Onlar bir də Azərbaycan xalqının böyüklüyünü gördülər. Baxmayaraq ki, bütün işğal edilmiş torpaqlarda vandalizm aktları törədildi. Bizim bütün tarixi abidələrimiz, məscidlərimiz dağıdıldı və ya təhkir edildi. Bütün yaşayış binalarımız dağıdıldı. Ağdam, Füzuli şəhərləri yoxdur, kəndlər yoxdur. Cəbrayıl, Qubadlı, Zəngilan şəhərlərində tək-tük bina qalır. Orada da Ermənistan hərbçiləri yerləşmişdir. Kəlbəcər və Laçın rayonlarında daha çox qanunsuz məskunlaşma aparılmışdır. Ancaq Ermənistana o rayonlardan çıxmaq üçün vaxt verildiyi müddət ərzində onlar oranı da dağıtmışlar. Bütün dünyaya öz vəhşiliyini göstərmişlər. Evləri yandırıb, meşələri kəsib, qırıb, yandırıb, vandalizm aktları törətmişdir. Bütün dünyanın gözü qarşısında və bütün dünya gördü ki, kiminlə biz üz-üzə idik və bu vəhşilik, bu qəddarlıq, bəlkə də tarixdə bunun analoğu yoxdur. Heç ikinci dünya müharibəsində işğalçı qüvvələr bu qədər qəddarlıq törətməmişdir. Onlar hesab edirdilər ki, biz bu bölgələrə qayıtmayacaq, amma biz qayıtmışıq və qayıdırıq. Və bugün böyük qayıdış haqqında danışacağıq. Biz tarixi ədaləti bərpa etdik. Biz bütün dünyaya gücümüzü göstərdik. Göstərdik ki, heç kim bizim iradəmizin qabağında dura bilməz. Eyni zamanda məsuliyyət göstərdik. Eyni zamanda ədalət göstərdik. Ermənistan ərazisinə girmədik. Baxmayaraq ki, Ermənistan ərazisindən bizə qarşı namərd atəşlə törədilən cinayət, hərbi cinayət nəticəsində onlarla mülki şəxs həlak oldu. Şəhərlərimiz bombalandı. Biz Ermənistan ərazisinə keçmədik. Biz beynəlxalq hüquqə hörmətimizi göstərdik. Baxmayaraq ki, mənfur düşmən üçün heç bir mənəvi çərçivə yoxdur. Heç bir mənəvi dəyər yoxdur. Amma mən demişdim ki, biz onlar kimi özümüzü apara bilmərik. Biz azərbaycanlıyıq. Biz özümüzə hörmət edən xalqıq. Biz döyüş meydanında düşməni çöktürdük. Döyüş meydanında düşmənə elə dərs verdik ki, bugünə qədər bu dərsdən onlar özlərinə gələ bilmirlər. Və bugün Ermənistanı bürümüş böhran onların işğalçılıq siyasətinin nəticəsidir.
Gerek sülh yoluyla çıkardılar bizim topraklarımızdan. Biz onlara şans vermiştik. Gerek öz hoşuyla çıkardılar bizim topraklarımızdan. Ama bunun tamamıyla eksini biz görürdük. Kanunsuz meskunlaşma, şehirlerimizin adlarının değiştirilmesi, Azerbaycan tarihi, medeni, dini irsinin silinmesi ve efsuslar olsun ki, bazı beynalxalq teşkilatlar ve şirketler onlara bu sahede yardım etmiştiler. Bizim torpaqlarımızda kanunsuz biznes faaliyeti gösterilmişti. Bu barədə de bugün danışacağız. Artık müvafiq gösterişler verildi. O şirketler məsuliyyətə cəlb olunacaq. Onlar bunu bilsinler ve gözləsinler bu günü. Ora müxtəlif ölkələrin parlamentlerinin nümayəndələri gedirdi. İndi görüm necə gedir ora. Bir heyət gelmişti Fransa'dan. Fransa parlament üzvləri. Əfsuslar olsun ki, sülh məramlı qüvvələr onlara bu icazəni vermişdilər. Halbuki biz sülh məramlı qüvvələr qarşısında məsələ qoymuşduk ki, bizim icazəmiz olmadan heç bir xarici vətəndaş Dağlı Qarabağa gedə bilməz. Amma bunun nəticəsində Fransa səfiri bizim Xarici İşlər Nazirliyinə çağrıldı, nota verildi, biz səssiz qalmayacağıq. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib. Sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təhribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. İndi münasibətlərin normallaşdırılması istiqamətində addımlar atılır. Və Rusiya tərəfi öz vasitəçilik imkanlarını tərəflərə təqdim edir. Və bu yaxınlarda Ermənistana və Azərbaycana səfər etmiş Rusiya hökumət nümayəndələrindən ibarət heyət əsasən bu mövzular haqqında söhbətlər aparmışdır. Yaxşı, əgər münasibətlər normallaşacaqsa, o zaman belə təhribat xarakterli dırnaq arası səfərlərə nə ehtiyac var? Nəyi göstərmək istəyirlər? Yenə mi bizi qıcıqlandırmaq istəyirlər? Unutmasınlar ki, onlara çox baha başa gəldi bu tipli addımlar. Ona görə bütün səfərlərə son qoyulmalıdır. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat, qırmızı xaç istisna olmaqla ancaq ora gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bunu, bu ərazini Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistan Xarici İşlər Naziri, sən kimsən ki ora gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Elə birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı kəsilməlidir. Otursun öz ölkəsində sülh məramlı qüvvələr, onların orada funksiyası var. Noyabrın 10-da bu funksiya təsbit edildi. Baxmayaraq ki, onlar orada indi humanitar işlərlə məşğuldur. Halbuki noyabrın 10-da imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna necə deyərlər, göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib, hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın. Ona görə biz imkan verdik. İndi yüklərin böyük hissəsi Azərbaycan üzərindən gedir ora. Biz imkan verdik. Bərdəyə qədər
demir yoluyla gelir. Ondan sonra maşınlarla Dağlı Qarabağ'a aparılır. Yaxşı, biz imkan vermeye de bilərdik. Ermənistan 30 yıl bizim suyumuzu kəsib. 100 min hektar torpağı susuz qoyub. Baxmayaraq ki, həm sərsəng, həm su qovşan, su ambarları, o vaxt Ulonda Heydər Əliyevin təşəbbüsü ilə və onun fəaliyyəti nəticəsində inşa edilmişdir. Bizim suyumuzu kəsmişdi. Amma mən yenə də deyirəm, biz onların səviyyəsinə heç vaxt düşməməliyik. Və bugün Dağlı Qarabağda yaşayan insanlar bizim vətəndaşlarımızdır. Və mən demişəm ki, onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. Ona görə bu imkanları biz verdik, yoxsa Laçın dəhlizi ilə ora yük daşımaq çox çətin məsələdir. Biz digər addımlar attıq ki, humanitar işlər orada geçsin. Yenə də deyirəm, noyabrın 10-unda imzalanmış sənəddə bu yoxdur. Amma biz imkan veririk. Yenə də bu bizim ürəyimizin nə qədər geniş olmasını göstərir. Və hesab edirəm ki, gələcək fəaliyyət üçün noyabrın 10-unda imzalanmış bəyanat əsas olmalıdır. Bu bəyanatdan başqa hər hansı bir başqa sənəd imzalanmayıb. Eyni zamanda biz imkan verdik ki, bizim ərazimizdən keçən yollardan və azad edilmiş torpaqlardan söhbət gedir. Qubadlı rayonundan keçən yoldan erməni vətəndaşları istifadə etsinlər. Bunu gərək onlar qiymətləndirsin, yoxsa yox. Bu bizim torpağımızdır. Başa düşürük ki, yol oradan keçib, Sovet vaxtında o sərhədlərin o qədər də böyük əhəmiyyəti yox idi. Ondan sonra orada yaşayan erməni əhalisi bəlkə də bilməyib ki, bu Azərbaycan ərazisidir. Çünki kim onlara deyə bilərdi ki, bu Azərbaycan ərazisidir? Onlar hesab ediblər ki, bu Ermənistan ərazisidir. Sonra biləndə ki, bu Azərbaycan ərazisidir və Azərbaycan sərhədçiləri ora gəlib yerləşiblər. Əlbəttə ki, onlar stres keçiriblər. Amma yenə də mən göstəriş vermişdim ki, bir adamın burnu qanamamalıdır. Onlara başa salın ki, bu bizim yerimizdir, bizim torpağımızdır. Çıxsınlar, geçsinlər. Vaxt verdi onlara və Ermənistan tərəfi bizdən xahiş eləmişdi ki, xahiş edirik, yanvarın ikisinə qədər vaxt verin. Biz də vaxt verdik. Vaxt verməyə bilərdik. Mən orada bir hərbi dəstək göndərə bilərdim və görüm nə günə düşərdilər onlar. Elədikmi bunu? Yox. Amma onlar eləyərdilər. Onlar bizə Kəlbəcəri işğal edəndə vaxt vermədilər. Ayaq yalın bizim vətəndaşlar, Umurov aşırımından, Ömər aşırımından oradan çıxdılar. Bir çoxları da yolda donub həlak oldular. Onlar bizə vaxt verdilər. Onlar mülki əhaliyə qarşı soyqırım törətmişlər. Xocalı soyqırımı, digər hərbi cinayətlər. Biz isə bizim ərazimizdə, azad edilmiş ərazilərdə diversiyayla məşğul olanları əsir götürdük, məhv eləmədik. Dedim ki, əsir götürün. Da müharibə başa çatıb, da qan tökmək lazım deyil. Yenə də bizim humanist mahiyyətimizi göstərir. Bu, bizim ərazimizdə yerləşib və oradan çıxmaq istəməyən bir qüvvədir. Və bizə qarşı təhribatlar törədi. Hərbi təhribatlar. Və bunun nəticəsində hərbçilərimiz həlak olub. Biz isə yenə humanistlik göstərmişik. Onları əsir götürmüşük. Amma onlar hərbi əsir sayıla bilməz. Onlar terroristdir, diversantdır. Müharibə qutarıb. Və onlar Xocabənd rayonuna Ermənistandan, Ermənistanın Şirak vilayətindən noyabrın 26-sından sonra gəlmişdilər. Bunu hər kəs bilsin. Nə üçün gəlmişdilər? Kim onları göndərib? Müharibə qutarıb ayın 10-unda. Bəyanat imzalanıb. Kim göndərir onları oraya? Əgər Ermənistan rəhbərliyi bu qanunsuz silahlı birləşmələrə nəzarət edə bilmirsə, bu onların problemidir.
Ona göre burada hiç kim bizi itham edebilmez. Ben bir de demek istedim ki biz birçok hallarda humanistlik göstermişik ve Ermenistan tarafı bunu kıymetlendirmelidir. Ve bunun mukabilinde Ermenistan Xarici İşler Nazirinin bizim torpağımızda gelmesi kabul edilmezdi. Artık ben demişim, ümit ederim ki onlar düzgün netice çıkaracaklar. Çıkarmasalar onların büyük problemler olacak ve yine de peşman olacaklar. Böylelikle müharibə başa çatdı, biz istediğimize nail olduk ve indi artık quruculuq dövrü başlayır. Bu barədə də biz bugün danışacağız.